Salam, dəyərli Hüsnət TV izləyiciləri, hər birinizi xoş gördük. Sizinlə mən siyasi bloqer Orxan Ağayev'dir. Mənə çatan məlumata görə Pərvin Əbiyeva, bilmirsən, aktris adır, bilmirsən, şoumen kadır, bilmirsən, ağzına alandır, ağzından verəndir. Deməli, bu Qabil Məmmədovu təqdir edir və Qabil Məmmədovun həyat yoldaşını təqdir edir. Mən Pərvin Əbiyevaya video çəkməyəcəyəm. Bu şey ailəyə toxunur. Yəni bütün pridelləri keçir. Onda istəyirəm Hüsnə TV izləyiciləri üçün və Azərbaycan xalqı üçün bu Pərvin Əbəyvanın 2000 kim olduğunu siz də biləsiniz. Pərvin Əbəyva 16 yaşında Ağdaşan, deməli başçısının məvini Cavid Osmanova məşğəqəsi olub və bu cavit deyən şəxs bunu quşxanasını Mingəçə virin girəcəyində Aspetrol yanacaq doldurma məntəqəsi var. Orda bir oteldə dağıdım onun quşxanasını. Ondan sonra bu Pərvin Əbəyvanı, atası Pərvinini Ağdaşda daha saxlamırmış. Göndərib Bakıya qohumlarının yanına. Bu sosqa da gedib universitetə toxuyur, nə oxuyur, nə qələt eləyir, başlayır 10-30 düz parlarında verməyə, ağzına almağa. Hələ bir bir dəfə Adil Əliyevlə Heydər Əliyev sarayının arxasında Adil Əliyev bunu ağzına özünüz bildin də, nə səyləmək istəndə deyib bura ayıb da axı. Yəni burada bir nəfər də olub. Yaxın əzdar bilirlər kimdir. Debə Heydərində görünməxliyim on sarayının da. Bura gəl. Pərvina Əbiyeva. Sən ağzından hamilə qalan bir adamsan. Sən o qədər şərəfsiz, o qədər bir qeyrət Azərbaycan xanımına yaraşmayan hərəkətlər eləmisən ki. Sən əskərlərimizə qədər təqir eləmisən. Demisən ki, bizim əskərlər məni qorumur. Düzdürsən? Səni bizim əskərlər qorumur. Sən bizim Azərbaycan xalqına aidiyyətin belə yoxdur. Sənin kimi fahişələrin Azərbaycan cəmiyyətində belə deyim də yeri yoxdur. Çünki siz pula görə vətəninizi də satarsınız, xalqınızı da satarsınız, bir yerinizi də satırsınız. Çünki siz öyrəşmisiniz pullara. Vay o gündən ki, o pul da olmuyor. Nə niyəcəsiniz? Pərbin Əliyeva. Saba sən belə deyəydə pis çıxmasın. Kimdən-sə bir hamilə qaldın, kimdən-sə uşaqun oldu. Saba o uşaq bu cəmiyyətin önünə necə baxacaq? Sən heç bunu arı fikirləşmisən? Ha? Hə? Deyirsən ki, sən kasıblara ələ getməsən. Ay, bə baxdın qızı. Gör hələ kasıb səni alacaq. Ha? Hə? Kasıbın qeyrətinə qurban olun. Kasıb ona görə kasıbdı ki, bijdiyi yoxdur. Oğraşdığı yoxdur. Nə bilim, haramzadəliyi yoxdur. Onun buna haqqına girməyi yoxdur. Bax, kasıb ona görə kasıbdı. Çünki təmiz yaşayır həyatında. Sərin kimi fahişələr isə bir-bir yerlərini verə-verə, verə-verə porşkaynza tutursunuz. Hə. Sonram gəlib bu xalqa dil uzadırsınız. Bu xalqın igid oğlanlarının ailəsini təqdir edirsiniz. Pərvin Əbiyev. Get güzgüdə özvə bax. Gör, ayaq qızından hamilə qalan. Ay mən deyən. Gör sən kimsən? Və sənin atan başına hansı papağı qoyub gəzir? Və o özünə necə kişi deyir? Sənin kimi qızdansa bir dənə çapışım olsa ondan yaxşıdır. Tüpürüm sənin sifətinə, namusuna, qeyrətininə. Çünki sən şərəfsiz qız, şərəfsizsən. Aydınlama indi sənə. Ailəyə toxunarsan, məndən bu, artıq video çəkərəm sənə. +18-lə bütün nəsildə nə qədə başpapaqlılar var, başı yaşmalar var, hamısını düzərəm tərasa ağıllı ol guna. Neyi verirsən, hara verirsən, özün bilərsən. Bu xalqa, bu xalqın qeyrətli oğlanlarına və ailələrinə artıq kəlmə eşitsən, ged özündən küs. Daha bizdən incimə.